Almas İldırım'ın faciası neydi? Onun faciası oydu ki, vətəndə qurbətdə yaşadığı kimi yaşayırdı. Yaxşı ki, qurbətə getdi. Qurbətdə bizi Türkiyəyə ancaq sərhədlər, saldatlar bağlayır, kəsir. Bir vətəndir, bir torpaqdır, bir nəfəsdir, bir əqidədir. Yaxşı ki, o gedə bildi. Amma o, bəlkə 50, 80 il, 100 il yaşaya bilərdi. Onun şiirləriniz elədiniz, duydunuz. Vulkan kimi püskürür, təndir kimi ot tutub yanır. Almas İldırımın ürəyi vətən həsrətiylə. O indiyə qədər yaşaya bilərdi, o həsrət onun ürəyini göylətməsəydi. Biz görün nələr itirmişik, kimləri itirmişik. Amma gəlin heç olmasa öz günahımızı bundan sonra yuvaq. Bizim hamımızın günahlı olub bu işdə. Gəlin arxivlər bunları araşdırsınlar. Almas İldırıma xalq düşməni, pan-türkist deyənlər kimdir? Gəlin onları göstərək, nəyin naminə? Təkcə onları ifşa eləmək naminə mi? Xeyr, o birilərinə dərs olmaq naminə ki, mərdimazarlığın biraz kökünü kəsək. Deyək ki, ay balam, sənin elədiyin pislik axırda səni gorbacor eləyəcək. Gəl ülvi işlərlə yaşa. Bizə dərs olmaq üçün bizdən əvvəlki o mərdimazarları, quzu cildinə girmiş iblisləri gəlin ifşa eləyək. Hiss eləyək ki, pis əməl insanın tək özünü yox, ailələr, ailəsini də, balalar, nəvələrini də üzü qara eləyir. Xəcalətli eləyir axırda.